Salam, əzizim vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər. Xoş gördük, sizə axşamınız xeyir olsun. 131.385 nəfər olduq. Yeni qoşulanlara xoş gəldin deyirəm və verişimizi başlayırıq. Hamıya xəbər verin, kim canlıdır, kim bu vətənini xilas etmək istəyirsə, qoşulsun. Dostlar, hal-hazırda bizdə iki canlı yayım gedir. Biri ABA Media və Teymur İbn Bəylinin biz danışdığımız kimi kanalına yayırıq. Saat 8-də o başlayır, davam edir, saat 9-da bizim efir həm də onun kanalında paylaşılır. Beləliklə də biz çalışırıq ki, efirləri birləşdirək ki, efirlərdən deyilən sözlər daha geniş insan kütləsən çatsın. Çünki hər kanalın özünün bir spesifik auditoriyası da var. Baxın, məraq ki, əsas etibarı mən belə düşünürəm, 80% kontingent eyni üstə düşür. Bütün kanallara o fəal insanlar baxırlar. Ola bilər 20-30% fərqli belə deyək də tamaşaçı kütləsi olsun. Hər halda o da böyük qərəmətdir. Ona görə də biz çalışırıq ki, hər iki kanaldan deyilənlər xalqa çatdırılsın. İndi başqa kanallar bizə qoşulacaq, qoşulmayacaq deyə bilmərəm. Tamaşaçıların çox salim mənə müraciətləri var ki, azad sözü də mütləqcə dəvət edin bu birliyə. Bu arada danışacağım dostlar. Bugün bizim verişinin adından gördüğünüz kimi haqqı deyən kişilər var bu ölkədə. Sən də o kişilərdənsən mi? Mən çox istəyirəm ki, hamınız hazırlaşasınız və bugün daha çox sizlər danışasınız dostlar. Amma verişimizə başlamamışdan öncə mən istərdim ki, Türkiyədə bilirsiniz ki, xeyli şəhidlərimiz var. Xeyli deyəndə 9-1, 6-1, dayanmadan 2-3-dən bir son vaxtlar şəhid verir orada. Deməli, Türkiyə, İraqın bilirsiniz, şimalında pəncəkilit əməliyyatı aparır. İsrail başda olmaqla bəzi dünya mərkəzləri orada bir terrorçu dövlət qurmaq istəyirlər. Faktik olaraq Türkiyəni terrorçu bir dövlət adına terrorçu təşkilatlarından əhatələməyə, mühasirəməyə çalışırlar. Türkiyədə haqlı olaraq öz təhlükəsini qorumaq üçün bunu qarşılamağa çalışır. Orada müəyyən postlar qoyublar, gecə gündüz soyuq isti bilmədən, dəqiq orada 40 dərəcə əldədə şaxta var, 1 metr qar var, amma məhmətlik Türkiyə əskəri vətənin keşiyində dayanıbdır. Mən bütün şəhidlərimizə başsağlığı verirəm, yaxınlarına Allahdan səbir diləyirəm. Türkiyənin şəhidi bizim şəhidimizdir. Necə ki, bizim şəhidlərimiz, həm də Türkiyənin şəhidləri, dostlar. Bu ağır günlərdə biz hazır olmalıyıq bir-birimizə kömək eləməyə. Əgər sabah Türkiyə dövləti üçün lazım olacaqsa Azərbaycan ordusu, Azərbaycan əskəri, Azərbaycan kişiləri xaricdə döyüşsünlər. Mütləq biz bu döyüşlərdə iştirak eləməliyik və mövqeyimizi gətirləşdirməliyik. Kim bu birlikdə bizdən olacaqsa, qardaşımızı kim bizdən bir deyilsə, düşmənimiz kimi müharibə başlayanda qəbul edəcək. Allah bir daha rəhmət eləsin, Allahdan səbir diləyirəm şəhidlərimizə, bütün yaxınlarına.